Ona görə də biz deyirik ki, bunlar vəziyyəti gərginləşdirən və ağırlaşdıran cəhət bir də ondan ibarətdir ki, son iki ay müddətində Rusiyada aşkar olubdur ki, 3 il ateşkəs devrində Rusiya Ermənistana gizli olaraq qeyri-qanuni çoxsaylı silahlar veribdir. Rusiyanın öz devlet organlarının verdiği məlumata görə 1 milyard dollar dəyərində Rusiya Ermənistana silahlar verib və onların içərisində ağır silahlar, müasir tanklar, toplar, raketlər və başqa dağıdıcı silahlar var. Məsələ o Kiprə Rusiya satdığı silahlardan, raketlərdən Ermənistana da verilibdir. Başqa çox dağıdıcı silahlar verilibdir. Hətta son vaxtlar biz məlumat aldıq ki, kimyəvi silahlar da böyük bir kompleks, 10 komplekt kimyəvi silahlar verilibdir. Kimyəvi silahdan müdafiə paltarları da bir 5000 ədəd Ermənistana verilibdir. Bunlar çox böyük narahatçılıq doğurur. Çünki əgər Ermənistana bu qədər silah verilirsə, demək silah belə bir şey deyil ki, nə bu yiyəcəkdir, nə giyəcəkdir, nə də silah ki, bir istehsal üçün lazımdır. Silah ancaq dava üçün lazımdır. Silah üçün müharibə üçün lazımdır. Savaş üçün lazımdır. Demək, kimsə yenə də savaş etmək istəyir. Amma bu qədər silah bir tək Azərbaycanı dağıtmaq üçün deyil. Çünki Azərbaycanı dağıtmaq üçün onda biri də bəsdir. Düşünmək lazımdır. Nə üçün? Və Türkiyə ictimai rəyi, Türkiyənin xalqı düşünməlidir ki, Türkiyənin qulağının dibində Ermənistanda Rusiyanın böyük əskəri bazası yerləşibdir. Hərbi hissələri, əskəri hissələri yerləşibdir. Əskərləri yerləşibdir. Və onlara devlətlər arası anlaşma əsasında və iki parlamentin, Rusiya parlamentinin, Ermənistan parlamentinin ratifikasiya etdiyi anlaşma əsasında demək, hüquq verilibdir ki, onlar orada daimi yerləşsinlər. Bu nə üçündür? Nədən ötürüdür? Mən məsələ buna etirazımı bildirmişəm. Hətta Rusiyanın prezidentinə də, Rusiyanın devlət başçılarına da rəsmi olaraq bildirmişəm ki, biz Ermənistanda Rusiyanın əskəri bazasının yerləşməsinə etiraz edirik. Gürcüstanda da yerləşməsinə etiraz edirik. Çünki bunlar bizim qonşu ölkələrimizdir. Biz Rusiyanın Ermənistanda əskəri bazasının yerləşməsinin heç bir mənası olmadığını deyirik. Yəni, əgər doğrudan da Rusiya burada sülhsevər siyasət aparırsa, Ermənistan bu işğalçılıq siyasətindən əl çəkirsə, nə lazımdır o əskəri bazaların orada yerləşdirilməsi? Onlar yeni bu faktorlardır bunlar, xüsusən çoxsaylı silahların verilməsi. Bunlar şübhəsi ki, bizdə çox böyük narahatçılıq hissi doğurur, rahatsızlıq hissi doğurur. Və bu məsələlər barəsində də biz həm Türkiyənin devlət hükümət başçılarına öz bilgilərimizi, fikirlərimizi çatdırmışıq. Həm də ki, mən bütün hər yerdə demişəm, bugün sizə də deyirəm. Çünki biz deyirik ki, Türkiyədə hər bir adam, hər bir bizim türk qardaşımız bilsin Azərbaycanın vəziyyətini, Qafqazın vəziyyətini və Türkiyənin ətrafında olan vəziyyəti. Siz burada çox yaxşı yaşayırsınız, biz də buna sevinirik. İqtisadiyyatınız da yaxşı inkişaf edir, bu da çox gözəl. Siz iş adamlarsınız, sizin də işiniz də var. İşinizi daha da genişləndirmək istəyirsiniz, bu da çox gözəl. Varınız, malınız da var. Çoxlarınız da çox zənginsiniz. Allah xeyir eləsin. Bu da çox gözəl. Allah bundan da artıq eləsin. Bundan da çox eləsin. Bu da çox gözəl. Amma əgər sülh olmasa, əminəmanlıq olmasa, rahatlıq olmasa, bunların heç biri heç kəsə lazım deyil. Çünki bunlar heç kəsə kömək etməyəcək. Ona görə də biz istəyirik ki, bunların vəziyyəti gərginləşsin.